Ekoloji aksiyanın 2 gün keçməsindən asılı olmayaraq hər bir Azərbaycan vətəndaşı məhz bu aksiyada iştirak etməyi özünə borc bilir. Səbəb çox sadədir. Biz öz faydalı qazıntılarımızın talanmasına qarşıyıq və sona qədər bu aksiya davam edəcək. Məhz bu səbəbdən Azərbaycanın Rus icması da artıq neçənci gündür ki buradadır və bizim ekoloji aksiya öz əsl dəstəyini göstərir. Elə bu istiqamətdə danışmaq niyyətimiz var. Azərbaycanın Rus icmasının sədrinin birinci müavini Anastasiya Lavrina bu barədə bizə daha maraqlı məlumatlar verə bilər. Anastasiya, здравствуйте. Хотелось бы узнать, вот уже который день вы здесь. Bilmək istərdim ki, artıq neçənci gündür buradasınız? İlk təəssüratlarınız nədir? Первое наше ощущение – это здесь мы чувствуем атмосферу, к которой привыкли, в принципе, с детства в Азербайджане. İlk təəssüratlarıma gəlincə onu qeyd edim ki, burada biz uşaqlıqdan öyrəşdiyimiz atmosferi hiss etdik. Birlik və multikulturalizm. Təsəvvür edin ki, Azərbaycandakı Rus icması artıq 3 gündür ki, Laçın dəhlizindəki aksiyada iştirak edir. Biz ekofəallarla birgə Azərbaycana məxsus təbii ehtiyatların Ermənistan tərəfindən istismarına qarşı çıxış edirik. Хочу сказать, для меня самое главное – это то, что здесь мы... Чувствуем, как я уже сказала, вот это... Mənə görə ən əsası bayaq da qeyd etdiyim kimi burada hiss olunan birlik atmosferidir. Qeyd etməli olduğumuz digər bir vacib məqam isə Azərbaycandakı Rus icmasının 120 min nəfəri özündə birləşdirməsidir. Bu, Cənubi Qafqaz regionunda ən böyük icmadır. Biz burada hazırda praktik olaraq Rus icmasının adından çıxış edirik. Aksiya bizim təşkilatdan olan 30-dan çox gənc qoşulub. Ruska mladyozhi bolye 30 chelovek i my очень хотим, чтобы наш голос был услышан. Səsimizin hər kəs tərəfindən eşidilməyini çox istəyirik. Biz əminik ki, tələbimiz yerinə yetiriləcək. Çünki heç nəyə baxmayaraq, çətin və qarlı havaya rəğmən, axıra dək burada dayanacağıq. Bizi qarşıda qələbə gözləyir və buna nail olacağıq. Bizim ekologlar bu ərazilərdə monitoring həyata keçirəcəklər. Мы обязательно добьемся того, что наши экологи смогут провести мониторинг. А уже в дальнейшем... Sonrakı mərhələdə isə biz inanırıq ki, Azərbaycandakı bütün etnik icma eynən Azərbaycan xalqı kimi birgə doğma Qarabağımızda ekologiyanı dirçəldəcəklər. Ağaclar əkəcək və ermənilərin burada törətdiyi barbar əməllərin nəticələrini aradan qaldıracaqlar. Bu isə bütün dünyaya bir nümunə olacaq. Bu, Azərbaycanın sülhsevər ölkə olduğunu göstərəcək. Biz multikultural, multietnik və sülhsevər ölkəyik və Cənubi Qafqazda uzunmüddətli və davamlı sülhün olmasını istəyirik. Məsələ buna görə biz sona dək mübarizə aparacağıq. Azərbaycandakı Rus icması, biz Azərbaycan xalqıyıq, biz qələbəyə dək burada olacaq. Смотря ни на что, мы будем стоять до конца. Русская община Азербайджана, мы азербайджанский народ. Мы будем стоять до победы. Спасибо вам. Anastasiya xanımın dediklərində həqiqət var. İş arasında da ki, məsələ həqiqətdədir. Azərbaycan ümumiyyətlə multikultural dövlət olduğundan milliyyət anlayışına fikir verməyib. Eyni zamanda biz hansısa bir dini məqamlara belə fikir verməmişik. Bizim üçün ən əsası odur ki, insanlıq. Və bu insanlıq özünü burada da özü göstərir. Və məhz bu insanlıq Azərbaycana yaşamaq, inkişaf etmək və ən əsası irəli getmək imkanı yaradır. Və bu... Yalnız və yalnız dinç məqsədlərlə həyatı keçirilir.